yolu keçəndə baxdım da keçəndə bircə fikirləşdim ki, erməni bu istiqamətdən hücum eləmişdi bizə. Biz indi onları qovuruq. Çalışırsan ki, sürünə-sürünə də olsa o yolu gedəsin. Elə olur ki, hər şey yaddan çıxır, bir Allah qalır. Kilometrlərlə məsafə bir ölüm koridoru olur. Bir dəhə yalvardım ki, məni birinci gün öldümə bir həftə döyüşüm. Bərxudarovu mərmələrin içində düz gəzən görmüş. Sağım satın dedi, əminiyyətlə dedim, buranı kəs çıxar. Dostlarımı itirmişəm, şəhid olanlarımız oldu torpaqlarda. Atamla anamın məzarına torpaq. Bir də dedim ki, ruhun şad olsun. Ve buradayım. Torpaq yandırır adamı. Evimizə çatanda da dizlərimi qoydum, üzümü sürtdüm torpağa. Daşımıza, qayamıza. Yolu keçəndə baxdım, dedim, baba, mən səni ziyarət eləmirəm, kəndim bölündən keçirəm. Mənim bu tərəfdə işim var. Eləsi olub ki, deyim ki, çayını da verin, çörəyini de verin. Bu düşmənlikdən çıxır, bu artıq bizim əsrimizdir. Ural maşını getdi, düşdü dəriyə. Paltarımın üstündə saxlayan bir xatirə kimi qalıb burada. Bilmirəm, kağız çıxacaq, çıxmayan və buyurun. Nədir? Deyirlər, ermənilər təslim oldu. Məmmədzadə Novruz Qəriboğlu 1974-cü ildə Zəngilan rayonunda anadan olub. 1991-ci ildə Zəngilan şəhər 1 nömrəli orta məktəb bitirib. 1992-ci ildən başlayaraq 1-ci Qarabağ müharibəsində Zəngilan, Qubadlı, Cəbrayıl, Füzuli, Kəlbəcəri müdafiəsində iştirak edib. Novruz Məmmədzadə müharibədən sonra Bakı Asiya Universitetində bakalavr, Azərbaycan Dövlət İqtisad Universitetində magistr təhsil alıb. Sentyabrın 27-sində başlanan Vətən müharibəsinə könüllü qoşulub. Qubadlı müdafiəsində iştirak edib. Azərbaycan Respublikası Şəhid Ailələri, Əlillər və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Zəngilan şöbəsinin sədridir. Adın nədir? Azərbaycan əskəri. Manlar başında dastana döndü. Girincə şiya. Allahu Ekber. Qarabağ Azərbaycandır. Necə oldu döyüşlərə cəlb oldunuz? Döyüşlər başladı 27 sentyabr günü. Mümkün olan insanlarla görüşdü bizi döyüşə buraxmaları üçün. Dedilər, səfərbərlik xidmətindən çağırılmalıdır. Müəyyən veteran təşkilatlarımız var. Və onlar da cəhd göstərirdilər. Onlardan biri də Azərbaycan Respublikasının şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi İctimai Birliyi. Sədr Tahir Məmmədovun rəhbərliyi ilə Tahir müəllim Müdafiə Nazirliyinə müraciət elədi, Səfərbərlik Xidmətinə müraciət elədi. Dedilər ki, siz döyüşdüyünüzü döyüşmüsünüz, sizin istirahat vaxtınızda növbə bizimdir. Fikirləşdik ki, ərazini tanıyırıq, döyüş təcrübəmiz var, bizi Zəngilan istiqamətində döyüşlərə cəlb eləyə bilərlər. Nəhayət bir neçə dəfə getdik Daşburun istiqamətində, hər dəfə də dediyiniz kimi yardımlar apardıq, bilmirəm nə qədər aparmışam, xeyli yardımlar olub. Ancaq bir imkanı axtardıq. Nəhayət bir gün Tahir müəllim dedi ki, bizə razılıq verirlər. Bizə hərbi formalar verdilər, qeydiyyat etdilər, seçim etdilər. 63 nəfər qaldı, ancaq əvvəldən çox idi. Orada yaş fərqini də götürdülər, 50 yaşdan böyükləri götürmədilər. Və baxdılar, deyək ki, fiziki hazırlıq, sağlamlıq məsələlərinə də baxırdılar, çox gücə salmadan. Yəni fiziki hazırlıq, bilirdilər ki, ən azından təcrübəmiz var. Bəli, silah, sursat aldıq. Və döyüş yolumuz haradan başladı, hara qədər? Döyüş yolumuz bizim döyüşdüyümüz briqada Qubadlını azad edirdi. Həmin vaxt döyüşlər orada gedirdi. Biz Cəbrayıl istiqamətindən daxil olmuşuq Qubadlıya. Artıq xanlıq alınmışdı Həkəri çay boyunca. Kətlərin adı yadımda deyil, sadəcə bilirəm ki, son dəfə biz dayandığımız yer Qarağaş kəndinə, Mahmudlu kətlərinə yaxın ərazilər olub, sonra Qubadlı şəhər istiqamətində döyüş başlayırdı. Noruz müəllim, belə deyək də, siz qazilər həm də belə hərbi jargonla desək, stariklər sayılırdınız. Qocalar. Qocalar, hə.
Bax, qazilər bölük olaraq gənc zabitlərlə yola gedirdiniz? Müharibədə idik, bilirdik hara getmişdik, bilirdik orada sistemdir, orqanizmdir, biz bunun tərkib hissəsiyik, əmir əmir idi, əmir yerinə yetirməli idik. Mən yola getməkdən danışdım, bəs yol getmək çətin deyildi bu yaşda, piyada, dağlarda, qayalarda? Kim desə də yaş, döyüşdüyümüz insanlar bizdən 2 yaş balaca, 2 dəfə balaca insanlardır. Təsəvvür edin, elə insanlar var ki, 93-cü ildə mən döyüşdüm, o bax anadan oldu. Amma o yol elə bir yoldur ki, çalışırsan ki, sürünə-sürünə də olsa o yola gedəsin. Nə idi ki, aparan? Mənim orada Laçınla bərabər mənim Zəngilanım var, özüm Zəngilanda doğmuşam. Kəlbəcərim var, mən Şuşasız Zəngilanı təsəvvür edin, Şuşa alınmamış, mən Zəngilanı sevinməmişdim. Vətən, torpaq, borç, mən orada yaşamışam, mən orayla, o torpaqlarla nəfəs almışam. Nə o zaman, cəhbədə heç Allaha yalvarmışdınız? Allahsız mümkün deyil. Hər şey, hər yerdə elə olur ki, hər şey yaddan çıxır, bir Allah qalır. Allahla baş-başa qalırsın. Bir dəhə yalvardım ki, məni birinci gün öldümə bir həftə döyüşüm. Yəni, belə bir ehtimal var idi, elə cəhbəyə düşən kimi öləsən? Çatma, ön cəhbəyə çatmamaq ehtimalı da vardı. Kilometrlərlə məsafə bir ölüm koridoru olur. İzlənilən, hədəf olan, əzbər bildikləri özlərinin müəyyən illər qalıblar da burada. Hı-hı. Ərazində gözəl bilirlər, bir ölüm koridoru olur. Önə də deyib çıxmaq asan deyildi. Ora deyib çatmalı idi. Siz iki müharibə görmüşsünüz. Bəli. Yanınızda da gənclər döyüşürdü. Bəli. Hansı ki, sizdən bir 30 yaş kiçisi insanlar döyüşürdü. Onlar çəkiləndə necə dəstək olurdunuz? Mən elə bildim ki, bizi Allah bura zampalit kimi göndərib. Özləri ətrafımıza yığışırdı, təcrübəmizi danışırdı. Məsələn, elə mərmilər vardı, olduğumuz yerdə bilirdik ki, bizə ziyan verməyəcək. Yaxşı sığınacaq da olsan, başa salırdıq ki, müəyyən mərmilər var, bundan qorxmaq lazım deyil. Sadəcə, sığınacağı düzgün tapmaq lazımdır. Bizə, mən o sözü qəbul eləmirdim, canavarlar deyirdilər, qəbul eləmirdim. Onu biz canavar deyil, canavarlar gənclər idi, döyüşürdülər. Bizə axsaqqallar, qazilər deyəndə bunu qəbul eləyirdik. Yəni, onlar da bizə baxırdılar ki, biz necə hərəkət edirik. Və bizim sözümüzü, biz heç onların zabitədir deyirdik, qeyri-şərtsiz dinləyirdilər. Onlar könüllülər idi. Biz qazilər gedirdik. Bizi qeyri-şərtsiz dinləyirdilər. Elə an olurdu ki, çalışırdıq ki, ölüm vaxtıdır, başımızı başqa nələrəsə qataq. Məsələn, elə bir yer oldu ki, mərmilər atıldı, biraz da fasilə verdilər. Mənim yun koftam olurdu, isti olmaq üçün çox minamiyot dayanmadı. Bizi vurmaq istəyirdilər də, mən yerlərdə buramı kəsirdi. Bıçağım vardı, çıxartdım, gənc də baxır ki, minamiyot atılır vəziyyət. Bıçağımı çıxartdım, dedi, əminiyyətlə, dedim, buranı kəs çıxart. Bu hissəni dedi, elə bu vəziyyətdə dedim, həm də başımızı qatırdıq. Başımızı başqa bir istəyirdim, ölüm fikirləşməyək, ikinci mərmi neyəcək, bunu fikirləşməyək. Təcrübəmizi bölüşmüş yollarını, hər biri ilə. Siz birinci Qarabağ savaşında kəşfiyyat manqasında olmuşsunuz. Bəli, tağımında olmuşam. Bəs həmin təcrübəni də burada istifadə eləyə bildiniz? Bildirmişdim ki, mən 865-ci alay, dislokasiya yeri Zəngilan rayonu olub, orada 3-cü tabor, el arasında vənətli taboru deyilir. Mən bildirdim ki, orada kəşfiyyat tağımında döyüşmüşəm. General da dinlədi və orada deyir ki, sizləri qruplara böləcəyik lazım olan anlarda. Mənim də dedi ki, 20 nəfəri, 63 nəfər idi. Bir qrup toplayırsan, gedə bilərsən, lazım olan da dedim, başlıqda gedərim. Yeri gəlmişkən, yüksək rütbəli zabitlərdən kimdən rastlaşdınız cəhbə boyu? Gördüklərimdən, yəni General Mahis Bərxudorov, General Kərəm Vəliyev, komandir korpusun mavrini vardı, polkovnik mən deyə bilmərəm, pamliyasın, amma Rafael müəllim idi. Sonra Müdafiə Nazirliyindən yüksək rütbəli... Yəni, çiyin-çiyinə döyüşürdülər əsgərlərlə? O, mən yəni, özüm üçün xal qazanmayım. Özüm üçün üstünlük qazanmayın bu sözə görə, nə deyəcəyimi deyim. Mən Bərxudarovu mərmələrin içində düz gəzən görmüşəm. Adam öldürməyə gedmişdiniz, yoxsa adam qurtarmağa? Hansı əsnada soruşuram bunu? Bayaq dediniz ki, sanki bizi bura Allah Teala zampalit kimi göndərmiş ki, bunlara bir ürəkdirə verir. Yəni, bu əsnada soruşam. Bəli. Adam öldürməyə gedmişdiniz, yoxsa adam qurtarmağa? Əvvəlcə öldürməyə və qovmağa vəziyyəti gördük, bildik ki, bizim təcrübəyə ehtiyac var, silahımı saxlayırdım, amma çalışırdıq belimizdə gəzdirək və gənclərimizə kömək eləyik. Ən çox orada müəyyən günlər keçəndən sonra fikir dəyişir.
öldürmək lazımdır. Öldürən öldürür. Xüsusi təyinatda öldürür, həmli öldürür, gənclərimi qorumaq lazımdır. Yəqin ki, gənclərimiz, məni görənlər, bizim qazlar bölüyün başqa döyüşçülərini görənlər, onlar özləri qiymət verərlər. Mən deyə bilərəm ki, çox insan ola bilər ki, həyatın müəyyən anlarda qutarmış. Mən əminəm buna. Orada da bayaq dediyim kimi, elə bildim Allah bizi bu işə gətirib. Öldürmək də yaddan çıxdı. Gənclər öldürürlər, hər yer ölüdü. Leşlər dolu deyir, məni leşləri gənclərə də dəstək olmaqla. Hər biri elə deyirdi, amma təcrübəsi olmayanlar vardı. Müəyyənlər vardı ki, müəyyən rayonlarda artıq təcrübə geçib gəlib çatmışdı. Müəyyənlər vardı, bizi əsasən könüllülər, səfərbərlik xidmətindən çağırılmış döyüşçülərə qoşdular. Dedilər ki, bunların təcrübəsi yoxdur. Silahımız bayaq dediyimiz kimi həmişə lüləyə arxada oldu, yoxsa atdığınız yox, anlar? Yox, atırdıq. Silahsı gedirsən, döyüşdü. Bilirsən ki, üstündə qranatın da olmalıdır, bıçağın da olmalıdır. Bu 27 il keçib. Bəli. Sizin torpağınızın işğalından və Allaha şükür ki, artıq azad olmuş. Şükür. Nəyi saxlamışdınız bu 27 ildə? Həm mənəvi cəhətdən, həm də materialist cəhətdən, maddi cəhətdən. Havamız o, suyumuz o, bizim yaşam səbəbimiz o torpaqlardır. Bizi yaşadan da o torpaqlardır. Ümidimi heç vaxt kəsməmişəm. Ümid həmişə var. İnanırdınız? İnanır. Mən hər zaman inanmışam. Hər zaman. Mənim ümidimi heç vaxt kəsməmişəm. Ətrafımda bir vaxt Zəngilan kom saytı yaratdım. İşğal olmuş torpaqlara aid yeganə iç saytı idi. Baş qarışıq oldu, maliyyəsini köçürə bilmədim hosting məsələsinə. Türkiyədən, yazsanız görəsiniz, Türkiyədən kimisi onu götürüb. Əsas da Facebook səhifəsində mənim Zəngilan rayonu səhifəm var. Orada da həm özümün profilim var, həm də səhifəm var. Noruz müəllim, birinci Qarabağ savaşında da əsgər idiniz. Bəli. Vətən müharibəsində də əsgər idiniz. Yəni siz zabit olmamısınız. Təklif olub. Hə. Hər ikisində əsgər kimi iştirak edirsiniz. Fərq nədə idi? Birinci Qarabağ savaşı ilə indiki savaşda fərq nədə idi? Birinci Qarabağ savaşı zamanı biz 18 yaşımız tamam olmamışdı. Biz cəhbə böyük rayonların uşaqlarının əksə, mən deyəndə birinci o gənclərdən də 74-75 təvəllüddü. Biz səngər qazmağa, əsgərə ərzaq daşıyırdıq. O zamanlar əsgəriyə gələndə mən orada əsəb yağım toz 8 deyirlər. O vaxt. Quş vurmaq üçün bir silahdır. Təsəvvür edirsiniz, posta o silahdır. İndi o silah lazımdır. Yeni növ silahlar var. Təhsilatla bağlı paltar deyək, ərzaq deyək. Birinci müharibədə yeni idi. Birdən olurdu, birdən olmurdu. Elə olurdu ki, mən elə olub ki, indi Qafan şəhəri bilirsiniz da. Ermənistanın aeroport istiqaməti. Paltarımız olmadı, adladıq Qafan şəhərinin aeroport istiqamətini ermənilər tərəfə. Onların daçaları vardı. Özümüzə paltar gətirib geydik. 92-93-də ermənilər tərəfə. Yəni paltarımız da elə yox idi. Ərzaq da çox fərqlidir. Ərzaq da çox fərqlidir. Həminki dövrlərdə ruh deyəndə gənc idim o bax. Birinci Qarabağ müharibəsində biraz fanat olursan, biraz romantik olur müharibədə. Siz elə indi də müharibə romantikasına yaşayırsınız. Çünki mən çəkilişdən əvvəl söhbət elədim. Bəzi məqamlarda siz mənə dediniz ki, xahiş edirəm bu yerləri soruşmayın. Amma bəzi məqamlarda hiss olunurdu ki, siz döyüşlərdən zövq alırdınız, şövq alırdınız. Elə bir ki, bu işin içində də bişmişdik. Mən qəhrəman olmamışam. Elə qardaşlarla qulluq eləmişəm ki, onlar həmişə irəli deyib. 18 yaşım mənim orduda tamam olub, Səngərdə tamam olub, Zəngilan rayonunun Qazancı kəndi, Qazancı topxanası deyilən ərazidə, Qafan şəhəri ilə sərhəddir. Sonra dedilər ki, həqiqi hərbi xidmətə çağırılmalısan, 18 yaşım tamam olub, aprel ayının 30-da, 92-ci ildə, mən onda könüllü dəstədəydim, uşaqdım. 17 yaş, 18 yaşım orada tamam. Mənim 5 ad günüm orduda tamam olub. 5 ad günüm orduda tamam olub. Yəni 90-ın əvvəllərində xatırlayıram ki, tərxis olunmaq barədə sərəncamlar bilinmirdi nə vaxt çıxacaq. Bəli, bəli. Bizim epizodlar sürətlə dəyişir. Bəli. Gah 93-cü illərə gedirik, 90-cı illərə. Gah da 2020-ci ilin vətən müharibəsinə. Bəli, bəli. Yollarda nə var idi? Hər kəs yol desə bilirsiniz ki, səngərlər, müdafiə xətlərinin dağılması nəzərdə tutur. Mənim üçün yol gedirdim. Cəbrayıldan döyüşüm olub. 90-cı ildə ağır döyüşlər keçmişəm. Cəbrayıl, Qubadlı, Zəngilan, Füzulidə mənim üçün ağır döyüşlərin olduğu yer olub o zamanlar. Keçəndə bizcə fikirləşdim ki, erməni bu istiqamətdən hücum eləmişdi bizə. Biz indi onları qovuruq. Vətənimə, torpağıma gedirəm. Bir də bir yer keçəndə baxdım, kəndim, mənim ata, babamın kəndi.
yolu keçəndə baxdım, dedim baba, mən səni ziyarət eləmirəm, kəndim böyründən keçirəm. Mənim bu tərəfdə işim var, Qubatlıda. Oranı həll eləyib, gəlib səni sağ qalsam ziyarət eləyəcəm. Yol mənim üçün buydu. Xanlıqdan düşmüşdüm, ermənilər bizə xanlıqdan mənim üçün ürəyim açılırdı. Biz bunları qovmuruq bu istiqam. Oralar mənim üçün tanış yerləri idi. Əziyyətli yerləri idi, əzablı yerlə dostlarımı itirmişəm, şəhid olanlarımız olub o torpaqlarda. Ağır döyüşlər keçmiş, çox ağır döyüşlər. Vətənə də qayıdış idi ki, bu bir dəfəli qayıdışdır. Evinizdə oldunuz? Evdə, bəli, bəli. Necə tapdınız? Dəyişmişdi? Zəngilan şəhərinə ilk gün döyüş başlamamışdan Bərxidorov, General Mayıs Bərxidorov dedi, kimin sözü var? Dedim, mənim sözüm. Dedi, nədir? Buyur. İlk günlərdi bizi qarşılan. Dedim ki, mən birinci döyüşdə başıma bir iş gəlməsə, mən istəyirəm ki, icazə verərsiniz. Zəngilan şəhərinə gedim, evimi görüm, gəlim. Dedi, problem yoxdur. Döyüşlərdən nəzər alacaq. Döyüşlər bitdi. Döyüşlər bitdi. O vaxt getmədim. Gedə bilmədim. Döyüş gedirdi. Fikrim qalmışdı döyüşün yanında ki, indi gəzmək, dolanmaq, ziyarət vaxtıdır. Döyüş bitdi. Haradasa 10 noyabrda, qələbə günüydü. Dedim, bugün getmək olar. Hər şey dəyişib. Baxırsan hər yerə, elə bil ki, çol-çostama hər şey yığılıb. Kiçikləşib, amma şəhərə doğru gedəndə mən Zəngilan şəhərində 27 ildə axtardığım bir havanı udurdum. Evimizin yolunda dedilər, dedim tapacam, mümkünü yoxdur, mən burada 19 il yaşamışam. Yəni, evimizi görəndə də yəni, dağılmış, heç nə olmayan bizim Allaha şükür elədim ki, torpağımı. Torpağımdayım, ev yox, biz bunları düzəldərik. Bağımız yoxdur, heç nə yoxdur, nar ağaçlar qalmışdı. Evimiz, elə olub ki, evin bir hissəsi tikiləndə uşaq olmuşam. Bir hissəsi tikiləndə uşaq olsun da kömək vaxtım olub da biraz böyük. Hamısı darmada. Şükürlər olsun Allah. Ev yox, torpağımız burada. Bu bizim evdir. Bizim deməli qonşulardır. Bura bizim qapının girişidir. Bak, getdiyim yerlər. Buradan maşın üçün qapı vardı. Ya, bu tüt da o vaxtandan dədəm əymişdi, balacaydı. Bura bizim evdir. O biri bu arxı ilə yox, Xəlil Dağilə gedirdi. Bu bizim evdir. Nə gətirdiniz oradan? Torpaq gətdim. Atamla Atamla anamın məzarlı torpaq. Özə dedim ki, ruhu şad olsun. De, buradayım. Rahatlaşdınız ha onunla biraz. Dünyanı verirlər. Dünyanı verirlər. İstədiyin, həsrətində olduğun 27 il gözlədiyin, özdə ən çox istədiyim odur. Gəzmək, dolanmaq, iş, pul, çörəkdən çox fikirləşdiyim bir məsələdir. Bilmirəm, torpaq yandırır adam. Elə bir yaramıza bir məlhəm idi həm. Çatdım, elə Zəngilana çatanda da, evimizə çatanda da dizlərimi qoydum, üzümü sürtdüm torpağa, daşımıza, qayamıza. Elə bir nəsə yarımsıq qalmış da onda, bəli, bu 27 ildə. Bəli, bəli. Havanı tapırsan, yaşayışı tapırsan, tamamlanır. 27 il, yəni ömrümüzü atdıq getdi. Rahatsız indi? Çox rahatam, çox rahatam. Həddindən artıq rahatam. Hər gündə Allahıma şükür eləyirəm bu günləri yetirdiyim. Döyüşlərimizin birində Qubatlı istiqamətinə dəstək verməli idi köməyə. Orada öndəkilərə dəstəyə girdi, bir kolon şəklində maşınlar hərəkət edirdi. Bunlar izləyirmişlər.
maşınımızı vurmazdılar. Bizdən əvvəl bir maşını vurmuşdular, düşmüşdü dəriyə. Maşın bir təyər saxladı, arxa maşınlar gəlmədi. Bir qabaqçı dəstələrimiz keçmişdi. İki maşını, rotamızın iki tağımı deyə keçmişdi. Biz ən axırıncı gəlirdik. Orada minamyot ata-ata. Birinci maşını vura bilmədi. Biz çalışdıq ki, hərəkət eləyək. Minamyot baxdı, maşından atlanan vaxtı bir qarışıqlıq oldu. Hiss elədim ki, ayağım qırılmaq hiss eləmirdim ayağımı. Sonra ayağım şişmişdi, ağrıyırdı. Elə hərəkət edirdim, çalışırdım ki, mən elə bildim əzilib ayağım, daban istəm. Müalicə üçün də demirəm, gəlim gedim. Sonradan, müharibədən sonra yoxlatdırmışdım travmatologiyada. Mənim dabanım sınmışmış orada. Çox maraqlıdır ki, döyüşlər ərəfəsində insanlar, döyüşçülərimiz zədələrini hiss eləmirlər ağrısını. Yemək içmək, yol getmək kilometrlərlə necə idi? İlk günlər vərdiş eləyənə qədər idi. Bir gün, iki gün hiss olunurdu ki, vərdiş etməlisən bu işə. Ayaq açılmalıdır, yol getdikcə vərdiş eləmirsən, yemək deyilə idi. İki gündən sonra, üç gündən sonra bütün qoşulurdu ümumi axına. Adaptasiya olurdu. Adaptasiya olurdu, mütləq. Noruz mənim, insan yaşa dolduqca qəlbindəki mərhəmət hissi də daha çox bəli, artır. Bəli. Bəşər övladı kimi yanaşır artıq insana, bəli, nəinki xalq kimi, bəli, nəinki bir tayfa kimi. Bax, sizdə o hisslər var idi mi? Yoxsa elə erməni deyəndə sizin üçün? Bilirsiniz, onlar səngərdə, ya qarşı-qarşıya hücumda, ya sən hücum etdiyin vaxt öldürməlisin. O da bilirik ki, Xocalı var, başqa qisaslar var. Tam da qisassız deyirəm. Mən ama öldürməlisən, düşməndirsə öldürməlisən. Ancaq onların yani 93-cü ildə də olmuşdu, onlardan bir xeyli əsrimiz vardı. Mən tərəfdarı deyirəm ki, səngərdən gətirdilsə döyüşməyin də, mən onlara zülüm verilməyin, başını kəsilməyin, döyülməyin tərəfdarı deyirəm. Düşmən də olsa tərəfdarı deyirəm, səngərdə olmalı bu işlər. Yəni yerində öldürməlisən? Yerində öldürməlisən. Mən onu heç bir vaxt tərəfdarı olmamışam. Mən görmüşəm də, danışmıram, çox şeylər götürmüşəm. Eləsi olub ki, demişəm ki, çayını da verin, çörəyini də verin. Bu düşmənlikdən çıxıb, bu artıq bizim əsrimizdir. Düşmən, yəni əlində silah olanda olur düşmən, hə? Əlində silah varsa artıq bunu zərərsizləşdirmişsən. Mən bunu gətirim yanımda, kazarmada, ya haradasa. Özümə yaraşdırmırdım o işləri. Bunu indi belə fikirləşdiniz, yoxsa 90-larda da belə fikirləşdiniz? Xeyr, 90-larda da belə fikirləşmişəm. Mən orada erməni əsrinə çörək də vermişəm, çay da vermişəm. Bu əsrdir artıq. Bu da düşmənçilikdən də çıxır. Bu əlaçsız, çarəsiz. Zavallıdır. Və zavallıdır, artıq bu zavallıdır. Da, heç Allahın heyvanın yerinə də deyil ki, bunu əl burasın. Mümkün deyil. Yaxşı, biraz sıxışdırmaq olmasın, amma mən çox maraqlıdır. Sizin kimi, yəni sizdən iraq, müqayisə üçün demirəm, o tərəfdən də, düşmən tərəfdən də qazilər bölüyündən döyüşənlər oldu və onlardan əsir götürülənlər oldu. O adamlardan bir neçəsi 90-cı illərdə, 92-ci ilin fevralında Xocalda bizimkilərə əziyyət verən adamlar idi. Bəs onlara necə? Acıyarsız, bax, əsirdilər onlar. Mən heç nə eləmərəm, əgər onun nəsə eləmək istəyən varsa, qarşını da kəsərəm, amma mövqeyim budur ki, o zamanında getdi, o əlaçsızdı, alçaq da olsa əlaçsızdı, bu alçaqdı da. Amma o bizim əlaçsızları öldürüb axı o vaxt. Hər həm bir düşüncəsi var, mən başını da kəsməzdim, orada yaxalasam, səngərdə ilk dəfə eləyərdim, yox onu əsir aldım, gətirdim, müəyyən proseslərdən sonra hərə başına bir qapaz vırdı, şapalaq vırdı, salam gündü, onu mümkün deyil. Eləmərəm, bəlkə şəkildə çəkdiməzdim. Əslində, sizin taktika daha netdir, daha qısadır. Yəni, yerində öldür. Yerində öldür. Yerində öldür, öldürərəm. Acımadan da öldürərəm. O, mənim torpağıma soğulub. O, anamıza, bacımıza. Düşmən kimi oradadır, burada əlaçsızdır. Mən əlaçsızı öldürməyin tərəfdarı deyirəm. Yerində. Gedərəm də, torpağına da keçmək, yəni cavanlığımda olanda keçmişik də, eləyərəm. O zaman yuxu idi bu 44 gündə baş verən prosesdə? İnsan inana bilmirdi. Sadədə gedirsən, Zəngilanı gördüm, dedim, bəs yuxudur ya. Qubatlıya girdim, Qubatlı şəhərinin işğaldan azad olunmasında sənin haqqın var, qələbədə payın var. İnanmırsan ki, Qubatlı şəhərində sən. İnanmırdım, gələndən sonra da inanmırdım. Həm sağ qaldığıma inanmırdım, həm də ora getdiyimizə inanmırdım. Necə olub olur? Sözüm qəribsiliyə yozulmasın. Bəli. Birinci Qarabağ savaşında bizim oğullarımız kifayət qədər şücaət göstərirdi. Bəli.
Sadəcə bizim bildiyimiz bəzi məsələlər var orada. Həm siyasi, həm təhsilatı məsələlər var. Ki, biz uğursuzluğa məruz qaldıq. İndi 2-ci Qarabağ döyüşçüsü kimi, bax, 2-ci Qarabağ savaşında da döyüşən bir qazi kimi. Daha əmin yeri üstə, ha? Əminlik var. Söhbəti. Bu 27 ildə nəsə satışmır, ha? Bəli, mən ordunu gördüm. Bildim ki, artıq bizə lazım olan ordu sistem alanında formalaşıb. Birinci Qarabağda sadəcə dediyimiz kimi texnika, təhsilat, bu məsələ, o qədər qəhrəman oğlanlar vardı. İnsan istəyirdi ki, silahsız dəyənək götürüb onların arxasında gedir, ermənin başı nəzə. 20 il, 15 il, 10 il qulluq eləmiş maxillərimiz var, zabitlərimiz var, bu işə hazırlaşıblar. Peşə budur, biri maşın sürər, biri yemək pişirər, biri həkim olar, biri müəllim olar. Bunların işi də hərbiçi olmalıdır və əmin idik. Ətrafımızda da zabitləri gördük, ordunu gördük. Mən hər zaman, məni bilənlər bilir, mən rahat nəfəs almaq üçün, Zəngilan havasını almaq üçün Füzuli Qaradizə gedirdim. Səngərlər vardı, zabitlər məni tanıyırdı. Səngərlə mülkə əhalinin arasında boş yerlər olurdu. Mən hər il gedirdim. Ayda bir dəfə olmasa da il ərzində gedirdim, orada oturdum 2 saat, 3 saat. Üzü Zəngilana doğru Arazdan hava gəlir, Mincivan, Zəngilan havası. Doğrudan gəlir, yoxsa sizə də gəlir? Mən hiss eləyirəm orada. Orada hiss eləyirdim ki, yaxınlaşdıqca hava bir başqadır da mən. Hava bir başqadır, təbiət bir başqadır. Bəlkə Afrikalı üçün şəhrə vətəndir. Orada samavar qoyub çay da içirlər axşamlar. Bizim üçün də vətən buradır. Sərhədin içi vətənim. Amma Zəngilanda doğulmuşam. Mənim xatirələrim orayla bağlıdır, bütün xatirələrim. Hara baxırdım, xatirəmdir. Hara gedirdim, məktəbim, güləş. İdman növü ilə o vaxt məşğul olduq, sərbəst güləş komandalı vardı, uşaq gəslər ilə. Güləş zalım dağılıb burada, bu mənim qonşum ve mən iki, bir həm zidani evlərdə, çox mərtəbəli evlərdə qalmış, həm də şəxsi evimiz olub burada. Hər tərəf mənim gəncliyim, uşaqlığım, körpəliyim, hər yer xatirədir mənim. Bax, yerlilərdən, yaxın çevrədən, qohumlardan, məsələn, deyən oldu Şahin Oruz, çox sağ ol. Yəni, deyən bizim oldu. Gedə bilmədiyimiz yerlərə bu dəfə sən gedib qalib kimi qayıtdın. Deyən oldu, deyənlər oldu. Mən burada kisi bir qeyd eləmişəm. Mən biləni, mən rastlaşmışam, bu xəbərlə rastlaşmışam, mən biləni Müdafiə Nazirliyindən də sizə təşəkkür edirəm. Bəli, bəli. Qubadlı şəhəri deməli 25-ə alınıb, bayraq 25 sandırıb, biz... İlk dəfə Həkəri çayı boyunca, kətlərin adı çox yanında deyil, deyərim bir Qaraqaş kimi başqa kətlər o istiqamətdə hərəkət edir. 26 səhər bizə əmr verildi ki, şəhərə girməlisiniz, bayraq asılıb. Şəhərə girmisənsə, bu mərkəzdə bir rəmzi mənə olur, bayraq olur. Mən fikirləşdim ki, biz bayrağı qorumağa gətiriblər. Şəhəri qorursan, bayrağı qorursan, hər kəsin əziyyəti var. Sağda döyüş, solda döyüş. Bizimlə birlikdə gedənə, heç kimin əziyyətini tək biz qoruyuruq da, amma belə qəbul elədim. Və bir gün gördük, Müdafiə Nazirinin müavini gəldi, Kərim Vəliyev, General Kərim Vəliyev. Cəfə bölgəsi. Bəli, Qubadlı şəhərinin özünə gəldi, çətin bir, hələ Qubadlı şəhərinə gəlib çıxmağın dəhşətləri ölüm qaldı orada. O yolu keçən adam bilir ki, ölüm qaldı. Artilleri ateşlərinə səhvət edilir. Artilleri ateşə, dəqiq ateşlərinə, görür istiqamətini biz atamırıq, kafana atamırıq. Mənə dedilər ki, gecə işıqlara bax. İşıqlara baxdım, görürsün işıqları par-par, yəni biz atmırıq ora. Kollektiv təhlükəsizlik müqavilət təşkilatı zadı, Rusiya, məsələ burada atılmırdı. Erməni əlində nə mərum vardısa, əlindəkini qutarıb, bəlkə alıb atırdı yenə. Mərmi kəsilmirdi, ora gəldilər. Kərim Vəliyev gəldi, bizim böyüyü sıraya düzdülər, hansısa televiziya kanalı çəkiliş etmişdi. Məndə bir şəkil olmalıdır, Kərim Vəliyev yoxdur, amma şəkil mənə atdılar, kimsə çəkib göndərib, biz varıq sırada. Kərim Vəliyev şəxsən təşəkkür edib bizə. Mən oradan gələndə General Mahis Bərxadarovla da görüşmüşük orada. O, dedim da necə insandı, o deyir ki, sizi bura vətən sevgisi, heç kim başqa söz deyənməz. Ətrafı başqa vətən sevgisi gətirib bura, çox sağ olun. Noruz müəllim, sizdən başqa da qazilər bölüyü var idi? Mən bilirdim ki, Füzuli istiqamətində tağım formasında olanlar olub, bölüyü olmayıb. Laxtın istiqamətində bizə silah veriləndə, deyirlər ki, Laçın istiqamətində də 22 nəfəri bir qrup yaratmışdıq. Sonraki taleylərimi bilmirəm necə, amma deyirlər sağ-salamatçılıqdır. Böyle heç kimdə olmuyor, biz olmuşuq böyle. 63 nəfəri, təxminən 3 tağım edir. Noruz müəllim, 1-ci Qarabağ müharibəsində döyüşlərdə iştirak eləyən zaman, xidmət vaxtı,
Yadınızda qalan nə var? Ki, kimsə soruşanda birinci yadınıza o düşür. Bir yaralandığım vaxtıdır. Bir də Cəbrail şəhəri alınmışdı. Bizim əskərlərimiz şəhid olmuşdular. Çıxartmaq mümkün olmamışdı. Füzuli istiqamətindən bağlanmışdı. Mühasirədə qalmışdılar. Yəni orada bizim alaydan, başqa alaylardan da vardı. 12 nəfərdən çox şəhid olan olmuşdu. Orada şəhərin yanında bir minbaşı kəndi vardı. Oradakı döyüş yəni heç vaxt yadımdan çıxmır. Oradan da niyə sağ çıxdıq, o daha çətin bir vəziyyət idi. Ölümlə üz-üzə idi. Ölümlə üz-üzə girmişdi kəndin içərisinə. Onların dediyim kimi Peto, Jirayr, Safilyan kimi rəhbərləri yanımızdan keçdi. Sadəcə dostlarımızı axtardıq. Kəşfiyyat tağımının bir qrupu qalmışdı. Bilmədi, orada əsir düşüblər, ölüblər ya çıxıblar. Məcbur idi bu kəndə girək. Ən ağır kəndi də mərmilərlə darmadağın eləyib sonra girdilər. Texnika gəldi. 10 texnika, 15 texnika, bəlkə 5 tank, 5 BMP belə az gəlmədilər. Sonra bildiniz yoldaşlarınız necə oldu? Bəli, tapdıq. Kəndin kənarında bir sığınacaq yer seçiblər, qorunublar. Onlar da kəşfiyyata getmişdilər, ha? Xeyr, onlar döyüşdə idi. Biz kəşfiyyat Zəngilandan alaydan 865-ci alay bizi hara göndərdisə, biz indiki 052-nin rolunu oynayırdıq. Hücum da bizdiydi, müdafiə də bizdiydi. Cavan-cavan olanlar. Xüsusi təyinatların rolunu oynamış ki, kənarda. Necə qiymətləndiririz bizim xüsusi təyinatları? Çox gözəl. Və dünyaya dərs keçdilər. Dünyaya nümunə oldular. Biraz əvvəl sual verdim ki, birinci Qarabağ savaşında yadınızda qalan nə oldu? Bax, bu vətən müharibəsində nə yadda qaldı ən çox? Çox xatirələr var. Sadəcə məni ağrıdan məsələlər var orada. Yadımda onlar qalır. Belə başqa yaralılar oldu. Yəni, at çəkmək olar da yaqın yaralılardan. Kimsə indi gənclərdən biri Allah şəfasını versin, Allah kömək olsun, hər iki ayağı kəsilib. Camal Alxaslı İlqaroğlu Sumqayıtda yaşayır. Mən ekranda gördüm, jurnalistlər hər kəs baş çəkir, dövlətimiz qayğı göstərir. Gördüm, tanıdım onu. Onu Qubadlı şəhərində mərmilərin içərisindən bizim qardaşlar çıxartdı. Səs-küyə eşitdirdim, yaralı var, qaçdılar götürdülər, ikin yardımlar elədilər. Onu döyüş meydanından çıxardanda hər iki ayağını minamyot aparmışdı. Bəli, bəli. Onu kimsə sizdən Quran oxumaq istəyib. Bəli, birinci uşaqlardan baxıb ki, vəziyyət ağırdır, bir sağ qala bilməz, deyib ki, Allahın bir Allah eləməsin, məkanına gedəcək, şəhidli zirvəsinə uzanacaq, deyib ki, kəlmə-i şəhədət oxu. Oğlan oxumuşdu, yarımçıq oxumuşdu. Bir də bizdə Tahir müəllimin komandirimizin muavini vardı, kapitan Teyib Süleymanov. O da namaz qılan insandı. O da elə yaralı vaxtı Quran oxudum var. Mən bir veriş istədim, gördüm, həmin qazını oradan tanıdım. Dedi başımın üstündə, kəlmə-i şəhadət deyəndə, Qubad şəhəri deyəndə dedim, hə, bizim qardaşımız oğludur bu, həmin yaralıdır bu. Heç kim ümid eləmirdi ki, o sağ qala, biz inanırdıq. Tahir müəllim lap inanırdı. Kim qoymadı Quranı oxumağa? Yox, oxudu. Mən dedim ki, kəlmə-i şəhadət belədir ki, artıq ölümü qəbul edirsən da, öləsən bir ədə sonra, qorxutmaq olmaz. Mən deymişəm o sözü. Elə deyərdiniz ki, dedim, Allah, Allaha yalvar. Allah kəlmə-i şəhadət belədir ki, artıq hazırlar. Hustuz da hamımız, indi mənə desəz, mən oxuyacam kəlmə-i şəhadətimi, bilirdik bunu. Oxumuş ki, orada biraz mənə ağır gəldi, dedim, qorxutmazdır da, ya hustuz da bunun vəziyyət ağırdı. Amma düz eləmişdilər. Bəlkə də elə o Quran, Allah kəlamları ona kömək olub. Onlar bilən bəlkə daha yaxşıdır. Sadəcə mən qorxulmazsan deyə demişdim ki, eləməzdir bu işi. Bəs özünüzün kəlmə-i şəhadət oxuduğunuz vaxt oldu? Olub. Bəli, zaman oldu ki, bir epizodu danışım. Yəni, bizi vurdular maşında düşəyə. O, həmin bax, Ural maşınımız qalxırdı. Bizim dəstələr keçmişdi, biz kanon gəldik. Vurdular. Biz atlandıq zədəli belə. Sonra maşının qarşısına mərmi düşdü. Gördük ki, mən minamiyyatdan qoruna, o da getməli idi, dağdan düşməli idi. Sadəcə gördüm ki, qapı açıldı. Həm də ətrafıma baxırdı. Kim harada necə tək göyə gördüm ki, qapı açıldı. Uralda bizim tullandığımız Ural, şofer tullandı. Ural maşını getdi, düşdü dəriyə. O vaxt. Kəlmə-i şəhadət. Həmin gün artıq hamı oxumuşdu. Məncə hamı oxumuşdu. Kəlmə-i şəhadət. Sadəcə sağ qalanda mən əminəm ki, hamı oxumuşdu orada. Noruz müəllim,
Bizim döyüşçülərin hamısının üzərində boş kiliz və içində kağız olurdu. Sizdə də olurdu qazlar? Bəli, hər birimizdə olurdu. Burada vermişdilər. İndi də üstsüzdə. Hə, burada saxlayıram həmişə. Paltarımın, baxma olar ona. Bəli, olar. Paltarımın üstündə saxlayıram, bir xatirə kimi qalıb burada. Bilmirəm, kağız çıxacaq, çıxmayacaq, buyurun. Hə, içində kağız həmişə var. Həmişə formamın üstündə qalır. Buradakı rəqəm nəyi ifadə edir? Mən 63 nəfərdən 53-cü adam mənim. Sırada 53-cü sıra nömrəsi də. Bəli, bəli. Orada içərisində də mənim adım, soyadım, harda doğulmuşam, təvəllüdüm, mutatıcı kimi nəsə bunlar yazılıb. Saxlayıram formamın üzərində. Burada saxlayıram. Heç kimə də qismət olmasın burada. Gəncəyə raketlər atdılar, Bərdəyə raketlər atdılar, Tərtərə. Siz onda həmin vaxtda döyüş bölgəsində idiniz. Bu vaxtda istiqamətində idi. Xəbərlər gəldi ki, Bərdəyə atılıb. Kövrəlmək yox, bir nifrət yarandı. Nifrət yarandı ki, körpə uşaqlara sən mərmi atırsan, mülki əhaliyə. İnanın, həmin an mərmini eşidəndə hər kəs deyirdi ki, dağıdacaq, Ermənistana da girək. Bunlar belə davam eləsə, bir qisasçılıq demirəm, amma mübarizə ruh yaranmışdı onda, daha da ruhlanmışdı. Həm buradan kədərlənirdi körpəyə, mülki əhalini, körpəni uşağı qırmaq olmaz axı bu. Onda bir qisasçılıq vardı onda. Elə bildim ki, biz girəcəyik Ermənistan. O hadisələrdən sonra. Olmaz axı körpənin uşağı, mülkağı. Evində yatan adama bomba atarlar. Körpəyə dilsiz, ağılsız uşağı bomba atarlar, mərmi atarlar. Qeydləriniz var, gündəliyiniz? Yox, beynimdə də hamısı. Beynimdə saxlayıram. Deyilənə görə, son vaxtları olur, indi müharibində də xüsus olursan, amma yaxşı yaddaşım var, deyirlər. Deyilənə görə. Yazacaqsınız da nə vaxtsa? Mən birinci müharibədən qeydlərim var. Burada da bəzi qeydlərim var, amma qazilər bölüyü bir kitabca olmaz, bir yazı forması fikirləşirəm. İndi materiallar toplanır, şəkil, video. Mən özümlə telefonu da götürməmişdim şəkil çəkməyə. Əgər mənim şəkilim, videom varsa, dost-qardaş çəkib orada. Mən telefonumu aparmamışdım ora. Bəs paylaşımlar nə idi sosial şəbəkədə? Onlar hardan idi? Sonra onların hər birini dost, qardaş mənə göndərib. Biz də bilirlər ki, sosial şəbəkədə mən əvvəl internetim olub, fəal olmuşam belə. İndi biraz zəifləmişəm, amma... Əslində onları siz özü çəkməmişsiniz, hə? Heç birini mən çəkməmişəm. Hamısın qazilər bölüyün əsgərləri çək. Mən telefon götürməmişdim özümlə. Orada düşünmürdüm ki, bura jurnalistik fəaliyyəti vaxtıdır. Jurnalistika bilirəm ki, saytlar, kifayət qədərdə onlar da işıqlandıracaqlar. Kapitulyasiya xəbərini, qələbə xəbərini necə eşitdiniz? Haradaydınız onda? Qubatdaydıq, əsgərlərinə bir kazarmadaydı. Dedilər ki, atəşkəs. Belə bir xəbər gəldi, atəşkəs xəbəri. Dedim, yəqin əvvəlki atəşkəslərdəndir. 9-cu noyabrın gecədir, axşamıydı. Biraz da dedim, eyb yox, əsgərlər də biraz dincəlim. Gördüm, səsküy var kazarma kimi yerdə. Yatdıqları kazarma deyir, bir yer düzəldiblər əsgərlər də çölbay. Gördüm ki, sevinç səsləri var, qışqırıq səsləri var. Qalxın, niyə uzanmışsınız belə? Nədir? Dedilər, ermənilər təslim olublar. Yolları buydu, başqa yolları yox idi. Bu sürətlə müharibə gedirdi, bu qədər qırğınlar vardı, texnikaları görmüşdüm. Mən Qubatlı yol boyu da görmüşdüm. Həm gedəndə, həm gələndə ətraf leş iyi verdi. Onların leşləri iyi verdi. Texnika dolu idi hər yer. Mən əmin idim. Biraz gecə tezi vardı. Orada nəsə qalıb yaddaşı özü narahat edən? Orada bir narahatçılığım gənclərdən idi. Döyüş vaxtı, o vaxt gənclərdən. İndi də döyüş də qutarıb, sonra minalı sahələr var, olur da müəyyən atışmalar oldu. Onlardan narahat idim. İndi elə olur ki, mənim nömrəmi götürənlər də vardı orada, könüllər içərisində ki, müharibədən qayıdanda sənə zəng eləyəcək. Eləsi oldu, mən axtarı tapdı. Eləsi oldu, medal vermişdilər bir neçə cəsur döyüşcəm. Dedi, demiş ki, Norcəmi, sənə həsr edirəm bunu. Oradakı bizim hərəkətlərimizə görə, böyüklüyümüzə görə, böyük qardaşlığımıza görə, münasibətimizə görə yazmışdı. Yəqin ki, görüşəcəklər. Videoları izləyirəm, müharibə ilə çoxun tanış gəlir mənə. Əsgərlərdən, bəli, gənclərdən çoxu tanıyır. Mən də zabitlər demirəm, gənclərdən çoxun tanıdım. Elə videolar olur ki, baxıram ki, bizlə bir yerdə olublar. İnternetdə tapmışdım o qadrı, bildim haradır. Dəhşətdir, səhər başlayırdılar mərmi atəşi. İnsan istəyirdi ki, yalvardı ki, bu qutarsın. Yalvarmaq dəndə Allaha istəyir. Nə bu işlər də güllə davası olsun. Mərmi çox həddindən artıq. Birinci müharibədə də görmüşdüm, ağır olub.
Yani oxşarı olub bu müddətdə olmayıb. Səhər erkəndən başlayırlar axşama kimi. Yağış kimi. Yağış kimi. Fasil olanda bir zarafatımız vardı. Başı da qatmazsan. Deyirdik ya siqaret çəkirlər qısa fasilədə. Uzun fasilədə deyirdik yaqın çay içirlər. Ondan uzun çəkmirdi. Qubadlı şəhərin ərazisinə gəl indi yollar hər yeri abad olacaq. İndi əvvəldən çəkiblərsə orada Qubadlı şəhərin mərkəzi istiqamətində hər metrədə mərmi izi var. Qələbə xəbərini eşidəndə siz özünüz hansı hissələrə keçirdiniz? Mən çox sevindim. Çox sevindim. Elim, obam azad olub. Bir də sevindim ki, gənclərimiz var. Ailə var, gələcəkləri var. Bəs eləyər bu. Bitməsini istəyirdiniz? Bitməsini istəyirdim qələbə ilə. Qələbə oldu, bitsin. Olsun iki rayonumuzu güllə atmadım. Mən çox sevindim ona. Nə qədər gənc gedədik. Ermənilərin dərsini usta verilmişdi. Mən özüm üçün bitməsini istəmirdim. Və bu qələbədə sizin də payınız var. Mən sizə təşəkkür edirəm. Çox xoş oldu sizi tanımaq. Təşəkkür edirəm. Mən sizi sosial şəbəkələrdə tanıyırdım. Çox sağ olun, çox sağ olun. Amma belə əyanı tanımaq çox şad olmuşsunuz. Təşəkkür edirəm. Belə məni dəvət etdiyiniz üçün də, qiymət verdiyiniz üçün də dedilər təşəkkür edirəm. Belə qardaşlarımız, insanlarımız, jurnalistlarımız təşəkkürlərini edirlər. Zaman özü hər şeyə qiymət verir. Mənim qiymətimi Allah verdi, Zəngilanım qayıtdı. Ordumuz qiymət verdi, Zəngilanımız qayıtdı, Şuşamız qayıtdı, elim obam qayıtdı. Var olasınız. Bir vətəndaş kimi yenə təşəkkür edirəm. Təşəkkür edirəm. Sizə mən təşəkkür edirəm. Çox sağ olun.